Salam dostlar, hamınızı bir daha yeniden Böyük Pullar kanalında hoş gördük. Bugün de ben size TSW Global hakkında bazı məlumatlar vermek istedim. Video başlamazdan qabağa onu demek istedim ki, eğer kanalda diğer yeni videolar hakkında məlumat elde etmek istedinizsə, kanala abone olmağı unutmayaq. Beləz dostlar, mən artıq demək olar ki, çox adam deyirdi ki, bu TS Global W açılmadı, açıldı, pul necə ödəniləcək, nə vaxt ödəniləcək, mən pulu hardan alım, necə alım? Həqiqətən çox suallar verdilər mənə bu arada. Bəziləri de hətta deyirdi ki, Kamran sayt açılmadı, Kamran artıq bu barədə məlumat vermir. Xeyr, əziz dostlar, mən buradayam, sadəcə məni tanıyan yaxın adamlar hamısı bilir ki, bu aralar məndə bəzi işlərlə əlaqədar yaxın adamlar hamısı, yəni indi qulaq asanlar bilir kim yaxındırsa, bəzi işlərim vardı, həmin işlərlə əlaqədar olaraq daxil olub video çəkə bilmirdim. Amma buna baxmayaraq bu kampaniya haqqında bütün yeniliklərə necə deyərlər baxırdım ki, nələr baş verir, nə olur. Bəli, bu gün sizin ən çox sizə maraqlı olan sualları cavabını bu gün verəcəm. Hamı məlum ki, deyirdi ki, ayın 21-dən sayt artıq açılacaq. Bəli, sayt ayın 21-dən etibarən açıldı, amma ödəmə açılmadı. Yəni ödəmə nə mənada? Sayt ayın 21-dən baxdığımız videolara görə bizə tokenlər verir. İndi tokenlər barədə artıq qayıdacam. Aha, belə baxdığımız videolara görə bizə tokenlər verir. Tokenlər də hansı şəxslərə verir? Həmin şəxslərə verir ki, artıq həmin şəxslər beta versiyası, istər beta versiyada olsun, istərsə də beta versiyada çatdırıb iştirak edə bilməyənlər də olsun, 10 saatı tamamlayandan sonra sizin hesabınıza hər baxdığınız videoya görə tokenlər sizin hesabınıza gəlir. Bir də tokenlərin qiyməti ilə barədə danışım. Bəziləri deyir ki, token 100 token 1 dollardır. Xeyr, 100 token 1 dollar deyil. 100 point 1 dollardır. Amma bir token neçə pointdir? Bu artıq hələ ki məlum deyil. Yəni bu barədə heç bir yerdə dəqiq məlumat yoxdur ki, bir token neçə dollardır. Bəzi saytlar var, mən maraqlandım. Bəzi saytlarda var deyir, həmin saytlara görə də onlarda bir token 0,1 eurodur. Bilmirəm bu saytda nə qədər olacaq, necə olacaq. Token özü ümumiyyətlə belə hərfi mənada jeton deməkdir. Bu da simvolik bir, necə deyərlər, nətər deyilir, simvolik bir işarədir. Ya token deyiblər adın. İndi bir token neçə point olacaq, onu deyə bilmərəm. Amma 100% deyim ki, 100 point 1 dollar olacaq. Yəni 1 dollar olacaq deyim, elədir. Yəni 100 point 1 dollardır, amma bir token neçə pointdir, bu arada artıq məlumat yoxdur. Aha, belə əziz dostlar. İkinci ödəmə sistemi. Hələ ki ödəmə sistemi açılmayıb. Yəni hələ ki heç kim pul çıxartmayıb. Yəni narahat olmayım ki, filan kəs çıxartdı, o çıxartdı, mən qaldım. Xeyr, hələ ki heç kim bu saytdan bir qəpik də olsun pul çıxartmayıb. Yəni buna əminlik sizə verirəm. Aha, belə əziz dostlar. Pul barədə dedim. Bəzilər bura daxil olur. Məsəl üçün virtual accounta daxil olur. Tutaq ki, hesab eləyək ki, burada onsuz da hamı da sıfırdır. O 100%. Withdraw vurur. Deyir, a, burada bəs payza falan olacaq, niyə yoxdur? Xeyr, sayt hələ açılmayıb. Sayt hələ ki bizə necə açılıb? Hələ ki bizə baxdığımız videolara görə bizə tokenlər verir. Ümumiyyətlə, əziz dostlar, necə deyirlər? Bu işdə, yəni bu setavoy biznesdə, yəni şəbəkə biznesində birdən-birə heç nə alınmır. Onu sizə əminliklə deyirəm. Yəni mən neçə illərlə də internetdən pul qazanıram, bu şəbəkə biznesindən. Bir günə, bir aya, 3 aya, 5 aya, 10 aya heç nə, yəni birdən-birə heç nə əldə eləmək olmur. Yəni ən adi bir şey götürək. Tutaq ki, siz ev tikirsiniz. Ev tikəndə əgər birdən-birə tez betonun tökdüyü, üstünə daş qoyduq, kirişə qoyduq, ev. Xeyr, birdən-birə eləsəz, əlbəttə o ev heç bəlkə də bir gün tab gətirməyib çökəcək. Yəni heç bəlkə bir gün də çoxdur. Bir neçə saat bəlkə heç qala bilməyəcək. Yəni ən adi primitiv bir şey fikirləşin. Yəni bu setup biznesi qurmaq, əgər Tembol bura, yəni hətta 1 milyondan çox insan girir, çıxır yəni bu sayta. 1 milyondan çox üzvü var. Yəni belə bir böyük bir kampaniyanı qurmaq, yəni bu elə belə asan iş bir şey, asan deyil. Yəni bunu eləmək çox çətin bir şeydir, əziz dostlar. Yəni tələsməyin. Yəni dediyim kimi ən adi bir sizə primitiv misal çəkdim. Bir evi tikəndə əgər siz lap bir həftə evi tiksəz, o bəlkə də çökə bilər. Hətta çökəcək deyirəm. Yəni qaldı ki, setovay biznes qurmaq. Ümumiyyətlə bu bir söz deyim sizə. Bu şəbəkə biznesi haqqında bir şey elə götürək, adi ev misalında sizə başqa bir misal çəkim. Tutaq ki, əgər siz ev tikirsiniz, hər halda gedib bir futbolçudan, nə bilim, balıqçıdan, musiqi müəllimindən soruşmayasınız ki,
daşı nə qədər eləyim, nə qədər daşı alırım, nə qədər sement alırım, krişası nətər olsun. Herhalde həmin şəxs sizə bəzi sözlər desə də axırda deyəcək ki, gedin bir usta ilə məsləhətləşin. Yəni usta ilə demir ha, gedin kosmonavtla məsləhətləşin. Deyir gedin bir usta ilə məsləhətləşin. Yəni siz de əgər bir MLM biznesi deyirlər de ona, ya şəbəkə biznesi ilə məşğul olan birindən soruşsanız ki, belə bir sayt var, belə bir sözlər deyir bizə, vaxt bu qədər keçib, hələ açılmayıb, pul ödəməyib və yaxud da tokenləri ödəyir, pulu hələ ki ödəməyib. Yəni o siz, o həmin işdən başı çıxan adamdan soruşsanız, həmin adam sizə deyəcək ki, saytda işləməyə davam edin. Və özü de əgər mən inanmıram ki, şəbəkə biznesində olan bir adam TS Global haqqında eşitməsə, əgər eşitməyibsə de həmin adam özü dərhal qeydiyyatdan keçəcək, başlayacaq işləməyə. Yəni mənim fikrimi soruşursunuzsa, mən hər gün baxıram videolara da, hər həftədə ən azı 5 saat, ən çoxu 10 saat baxıram. Yəni saytın qoyduğu qaydalara uyğun olaraq. Aha, belə əziz dostlar, yəni baxmağa davam edin. Ödəmə sistemi barədə dedim. Ödəməni əvvəl bizə dedilər ki, hər ayın 15-i ödəniləcək. Necə? Yəni ki, hər ayın 15-i ondan əvvəlki ayın baxdıqlarımızın pulu ödənəcək. Necə? Tox ki, sentyabrda baxdıqlarımız oktyabrın 15-i ödənəcək. Oktyabrda baxdıqlarımız noyabrın 15-i ödənəcək. Amma mən burada göstərim sizə, belə bir sayt var, bu saytın linkini yerləşdirəcəm. Bu Michael Lifshitz'in necə deyə webinarına qulaq astım. O dediyinə görə sayta hackerlər tərəfindən hücum olub, nəsə tokenləri artırıblar, neyiniblər, nəsə belə bir şey. Ona görə sayt bəzi dəyişikliklər eləməyə görə, yəni bu arada işləməyinə görə ödəməni eləyəcək hər ayın 24-ü. Həm də oktyabrın da eləməyəcək ödəməni noyabrda eləyəcək. Noyabrda ödəməni sentyabr və oktyabr ayında qazandıqlarımızı noyabrın 24-ü bizə pulu ödəyəcək. Yəni mən də bu Michael Lifshitz'in dediyinə əsaslanaraq sizə deyirəm. Və bu saytı dediyim kimi yerləşdirəcəm. Bu saytda team liderlərin, yəni komanda liderlərinin haqqında məlumatlar var. Bu sadə bir şeydir. Yəni birinci insan budur. Yəni Julio Valera'dır. Birinci insan. Yəni ilk qeydiyyatdan keçən bu sistemi necə deyərlər, genişləndirən, hamıya yayan bu insandır. Julio Valera. Belə əziz dostlar. Kimin nəsə sualı olsa buyurub verə bilər. Mən yəni buradayam. Heç yerə getməmişəm. Saytı izləyirəm. Və əgər sizin hər hansı bir şübhəniz varsa ödəməyə qarşı, tutaq ki, deyirsiniz ki, noyabrda ödəyər, noyabrda girib baxaram, dekabrda alaram pulumu, misal üçün. Bəli, seçim sizindir. Siz necə istəyirsiniz elə də eləyə bilərsiniz. Heç kim sizə məcbur eləmir. Bu sayt sizdən heç bir pul, heç bir necə bir qəpik də sizdən istəmir ki, yəni necə deyək, bir əsası olsun ki, tutaq ki, yalançı saytdır. Yalançı sayt nə vaxt yalançı olur? Sizdən nəyisə alır sizə, amma sizə heç nə vermir. Yalançı sayt budur. Yəni əgər desəsiz ki, yox, mənim vaxtım gedir, hər həftə mənim 10 saat vaxtımı alır. Bəli, vaxt qiymətli şeydir. Siz qeydiyyatdan keçsən heç şey eləməyin, baxmayın. Gözləyin nə vaxt sayt açılır, nə vaxt pulunu ödəyər, onda baxarsan. Amma mən gözləmək istəmirəm. Mən hər gün videolara baxıram. Mənim tokenlərim hesabıma yığılır. Və vaxt gələndə həmin tokenlər pula çevriləcək. Yəni mənim üçün həftədə 10 saat demək olar ki, hər gün 2 saat da belə deyək. Həftədə 5 gündən götürsək, 6 bazar istirahət günü, həftədə 5 gün, hər gün 2 saat video baxmaq mənim üçün bir problem deyil. Aha, belə əziz dostlar, kimin dediyim kimi nə sualı olsa həm kommentariyada yaza bilər, həm də gmail ünvanıma məktub göndərə bilər və eləcə də əziz dostlar, üzr istəyirəm. Eləcə də Facebook'da qrup açmışam. Həmin qrupun linkini də yerləşdirəcəm. Daxil olub qrupda da müzakirə edə bilərik nələrsə. Belə əziz dostlar, yəni dediyim kimi şey eləməyin, çox necə deyərlər, tələsməyin, səbirli olun. Bu şəbəkə biznesi elə bir şeydir ki, yəni bir gün, bir ay, 5 ayın içində əmələ gəlmir. Bilmiyorum, bəlkə də bu saat gələn yayda açılacaq və yaxud da yanvarda açılacaq. Bəlkə də bir həftə sonra açılacaq. Yəni açılacaq deyə nə mənada? Yəni artıq pul ödəyəcək. Hal-hazırda pul ödəmir. Hal-hazırda baxdığımız videolar əsasən bizə tokenlər hesablanır. Tokenlərdə hardan baxırıq? Burada video viewing stats olan yerdə daxil, weekly summary. Bura daxil olun. Burada gördüyünüz kimi tokenlər göstərir. Yəni nə qədər tokenim var, nə qədər plan. Yəni burada da hər ayın həftənin bitməsini göstərir. Yəni hər həftə tutaq ki 24 həftə bitib. 24 həftə bitəndə, yəni 6-cı gün New York vaxtı ilə götürəndə bizdə
6-cı gün səhər saat ya 7 ya 8 eləyir belə. Yəni bu saat New York vaxtı ilə işləyir. 7-8 eləyir. Həmin vaxt tutaq ki 6-cı gün saat tutaq ki 7-də. Həmin həftə bitir, o bu həftə başlayır. Oktyabrın, bax indi göstərir. Oktyabrın 1-nə qədər olan həftə. Bu həftə isə oktyabrın 1-i saat 6-cı gün səhər saat 7-də bitəcək. O bitəndən sonra o bir həftə başlayacaq. Belə əziz dostlar, kimin nəsə sualı olsa dediyim kimi, həmçinin mənə yaza bilər, gmailmə, düzdür, bəzən elə suallar yazırsınız ki, mən cavab vermək istəmirəm, nəyə görə? Çünki bəzi dostlarımız digər videolara baxmayıb, halbuki həmin şeyləri həmin videolarda izah eləmişəm. Dəfələrlə özü izah eləmişəm, mən eyni şeyi soruşurlar. Hər halda belə götürək də, əgər sən özünə əziyyət verib videoya baxıb nəyisə öyrənmək istəmirsənsə, mən nəyə görə özümə əziyyət verib eyni şeyi bir neçə adama, yəni sənə, digərinə eyni şeyi bir neçə dəfə deməliyəm? Yəni əziyyət çəkmək lazımsa hamı əziyyət çəkəcək. Belə əziz dostlar, baxın videolara, dediyim kimi istəyirsiniz, heç çoxu bu dəqiqə deyir ki, noyabrın 24-nə kimi gör nə qədər var, heç bəlkə heç açılmadı. Çoxunuz bəli, bilirəm. Yəni 99% belə düşünür. Ümumiyyətlə insanlarda, dünyanın hər yerində insanlarda belə bir fikir var. Yəni negativ olmaq daha asandır. Yəni bir şey haqqında nəyisə mənfi fikir söyləmək daha asandır, nəinki müsbət fikir söyləmək. Yəni bu hər bir yerdə belədir demək olar. Yəni 90% insan o dəqiqə negativ fikirləşir birinci. Əgər noyabrın 24-üdürsə, vaxt uzandısa, deməli bizi aldadırlar. Xeyr, heç kim heç kimi aldatmır, dediyim kimi. Sizdən bir qəpik pul da istəyən yoxdur. Sadəcə saat deyir ki, belə bir məndə təklifim var. Baxırsınız, pul qazanarsınız. Baxmazsınız, özünüz bilərsiniz. Yepyeni öz işinizlə məşğul olarsınız. Hər halda bu saat sizi, necə deyək, demir, işdən çıxın, gəlin bu işlə məşğul olun. Həm işinizi görün, axşam da evə gələndə 1 saat, 2 saat, fərqi yoxdur. Minimum 5 saat, maksimum 10 saat. Baxın videolara. Yəni, mən nəyi demək istəyirəm? Yəni, bu qədər insan, yəni 1 milyondan çox insan bura daxil oldu, qeydiyyatdan keçdi. Yəni belə götürəndə bunlar hamısı belə götürür. Biz ağılsız insanlarıq da. Yəni elə çıxır. Əgər 1 milyondan çox insan bura daxil olub qeydiyyatdan keçir, videolara baxırsa. Bir də nəyi deyəcəydim əziz dostlar? Artıq burada var. Bu saytın qiyməti 77 milyon olmalı idi. Desən 83 milyon olub artıq. 83 milyon dollardır artıq. Bura daxil olsanız, burada göstərəcəklər. Bu sayt neytral saytdır. Burada qiymətini göstərir hər hansı saytın. Yəni görüm internet biraz. Aha görürsən, bu saytın qiyməti 83 milyondur artıq. Aha tam fikirləşdik ki, o da qalıb, 83 milyonu da sayt satacaqlar, psiyo çıxıb getdilər aradan. Xeyr əziz dostlar, bu elə deyil, elə fikirləşməyin. Bir də nəyi deyəcəydim? Deməli bu sayt bütün rekordları qırıb artıq, deyim belə deyək də. Çünki indiyə kimi yalnız Instagram idi ki, 3 həftədən çox müddətdə, yəni şeyləmişdi, 1 milyona yaxın insan yığmışdı. Amma bu saat 3 həftədən, demək 2 həftə neçə gündəsə 1 milyon insan yığa bildi. Yəni siz rekordu görürsünüz, 2 həftədən, 3 həftədən biraz az müddətdə 1 milyon insanı yığmaq, necə bu Facebook-udur, Instagram-dır, nə bilim, digər Twitter-dir, bütün bunları necə deyim, hamısını geridə qoyub. Yəni bu da bir daha sübut edir ki, yəni sayt necə deyə güvənmək olar. Saytda işləmək olar. Yəni sayt sizdən dediyim kimi heç bir pul tələb eləmir. Heç kimə də fikir verməyin, kim nə deyir desin. Yəni mən maraqlı deyir ki, kimsə deyəcək ki, yox pul ödəmir, yox ödəyir, yox mən heç kim fikrim maraqlı deyir. Yəni burada nə mənada? Yəni kimsə dursun desin ki, oradan mən xeyr sən yalan deyirsən. Yalan deyirəm, yaxşı eləyirəm. Sən ödəmə, sən çəkil qırağa, sənin işin yoxdur. Qulaq asma, necə deyərlər? Nə vaxt pul ödəyər, gələrsən, oturarsan, nə bilim, məşğul olarsan, pul qazanarsan. Mən onu da deyim ki, sizinlə dedim, yəni bu sayt atılacaq, pul ödəyəcək, heç kim mənə deməyəcək ki, Amran çox sağ ol. Yəni, bizi belə bir saytla tanış elədim, bizə pul ödəyir, filan filan belə şeylər. Heç kim deməyəcək. Mən çox sağ ol ki, yəni ki, bu saytda qeydiyyat linkini yerləşdirəcəm, həmin linkdən daxil olub qeydiyyatdan keçin. Oturun gözləyin, nə vaxt pul ödəyər, onda başlayarsın baxma. Amma mən mənim fikrimi soruşsanız, yenə deyirəm, mən oturub baxacağım. Çünki hesabıma tokenlər yığılır, həmin tokenlər vaxt çatanda pula çevriləcək. Həmin itirmək istəmirəm. Bəli, sayt gözləyə bilərdi ki, tutaq ki, nə vaxt açılacaq, onda insanlar, təmiz açılacaq, onda insanlar yığsın. Sayt belə eləməz. Sayt sizə, yəni nəinki sizə, hamımıza, yəni bizə, bu saytdə məşğul olanlara. Hamıya belə bir yaxşı şans yaratdı ki, bax, mən açılıram, mən getdikcə bu sayt.
Yəni mən artıq fəaliyyətə başlayacağam. Siz də başlayın insanlara komandanızı yığmağa ki, sayt açılanda daha komanda yığmağa vaxt itirməyəsiniz. Yəni bir yerdə daha güclü olaq. Yəni siz bu sayt fəaliyyətə başlayacaq müddətdə ona kimi siz də başlayınız komandanızı yığın. Mən burada mənim referallarıma baxdım. 182 nəfər mənim linkimlə daxil olub, Opsi komandada 229 nəfərdir. Bu 182 nəfər də 42 nəfər dəvət edib. Bu çox pis nəticədir. Yəni dəhşət pisdir. Yəni hər insan ən azı bir 2 nəfər, 3 nəfər gətirə bilər. Yəni burada elə bir problemli bir şey yoxdur. Sadəcə deyirsiz qeydiyyatdan keçir. Yəni bilirsiniz necə? Bu dəqiqə bir müddət əvvəl mən bir nəfərə demişdim. O mənə demişdi ki, boş şeydir. Yəni yox, necə bir demişdi boş şeydir. Yəni ki, o şəxsi oturdu mən izah elədim. O tanışımın tanışı idi, belə götürək də. O oturdum izah dedim belə bir sayt var, bu işlə məşğuldur falan filan. Qayıtdı dedi ki, mənə boş şeydir. Dedim dediklərimi hamısını başa düşdün dedim hə. Dedim bəs fikrin nədir? Dedi yox, sayt boş şeydir, heç nə, elə belə şeydir. Dedim boş şey olan nədir? Duruxdu qaldı, bilmədi nə desin. Yəni burada sayt sizdən dediyim kimi pul tələb eləmir. Sayt sizdən heç bir qəpik quruş heç nə istəmir. Sayt sadəcə deyir mənim belə bir təklifim var. Yəni özünüz bilərsiniz. Razılaşa da bilərsiniz, razılaşmaya da bilərsiniz. Çünki sayt istər bizimlə, istər bizsiz, onsuz da bu sayt fəaliyyətə başlayacaq. Yəni sayt onun marağında deyil ki, mən o burada Kamran burada olacaq və yaxud da Kamran falan kəs o bu yəni burada olacaq ya olmayacaq. Kamran olmayacaq, başqası olacaq. Yəni əvəz edilməyən insan yoxdur. Dediyim ki, bu birisi saytın da linkini yerləşdirəcəm. Burada da team liderləri, nə bilim, ümumi məlumatlar falan. Bəzən elə məktublar olur ki, yalnız tutaq ki da komandasında 100 nəfərdən çox olan adamlara gəlir. Həmin məktubların hamısı burada var. Yəni adi məlumatlardır. Misal üçün mən dediyim ki, bu insanın yəni Michael Lifts haqqında özünün videoları var YouTube-da. Baxa bilərsiniz. Mən çox onun webinarlarına qulaq asıram. Əsl adı Mixaildir. Yəni Mixaildir. Prosta gənc yaşlarından, mənim 20 yaşından gedib ki, Amerikada yaşayır. Bu insan da Setaway biznesində artıq çoxdandır. Aha, belə əziz dostlar. Kimin nəsə sualı olsa dediyim kimi mənə verə bilər. Həm kommentariyada, həm Gmail ünvanıma göndərə bilər. Eləcə də Facebook qrupu yaratmışam ki, həmin Facebook, demək olar ki, hamının bir dəqiqə Facebook-u var, Facebook profili var. Həmin qrupda da bu videoları paylaşıram paylaşmağına. Nəsə bir suallarınız olsa orada da müzakirə edə bilərik. Yəni elə vaxt olur ki, məndə personal kompüter olmur. Yəni YouTube-dan isə video çəkim, yazım hər vaxt yanımda olmur. Telefondan girə bilərəm, yəni qrupda görüm nələr baş verir. Müsait olsam yəni cavab yazaram. Belə əziz dostlar, kimin yenə bir daha deyirəm, yenə nə sualı olsa amma elə sual olsun ki, yəni bu danışdığım şeylərdən olmasın. Yəni fərqli, mesela mənim demədiyim bir şey varsa, yadımdan çıxdığı bir şey varsa, onu sizə, onu soruşun, mən onu deyim sizə. Yəni oturub eyni şeyi mən sizə demək istəmirəm. Yenə demək deyirəm. Əgər mən özümə əziyyət ve video çəkirəmsə və sən buna baxmayıb məndən eyni şeyi soruşursansa, mən də özümə əziyyət verməyib sənə o cavabı verməyəcəm. Başa düşdünüz mü? Belə əziz dostlar. Bir daha hamıya təşəkkür edirəm. Böyük Pullar kanalına da abunə olmağı unutmayaq. Hər hansı bir yenilik olsa yenidən video çəkib yerləşdirəcəm. Belə əziz dostlar. Bir daha yəni narahat olmayın ki, TS Global'dan kimsə pul kazandı, mənə qalır. Xeyr, hələ heç kim bir qəpik də kazanmayıb. Saytın onu da deyim ki, indiyə kimi xərclədiyi pulların miqdarı açıqlanmışdı. 2,5 milyona yaxın pul xərcləyib. Yəni soruşa bilərsiniz bu pullar nəyə gedir? Ən azından 1 milyon insanın bu sayta eyni vaxtda daxil olub çıxması üçün nə qədər server almaq lazım? Serverlərin də qiyməti bahadır. Həmçinin bu proqramistləri var, nə bilim ofisləri açıb, həmin müxtəlif şəhərlərdə, yerlərdə ofislər açıb, həmin filan. Yəni bu qədər şey hamısı havayı deyil. Yəni bunları eləmək kimsə evdə oturub bu saytı yaratdım, həbs yox, belə şey yoxdur. Yəni 2,5 milyon pul qoymaq, amma bundan pul götürməmək, yəni yəqin həmin insanda nə isə bilik eləyir hər halda. Yəni boş-boşuna 2,5 milyonu çölə tökmək istəmir həmin insan. Bir şey bilir ki, bu saytı yaradıb. Belə dostlar, dediyim kimi Böyük Pullar kanalına abunə olmağı unutmayaq. 388 abunə var. Hamısına buradan salam göndərirəm. Burada da digər videolar da var. TS Global haqqında baxa bilərsiniz.
Belə, nəsə bir sualınız olsa dediyim kimi Facebook'da grup da açmışam. Həmin grupta da üzv olub. Orada da müzakirə edə bilərik. Videoya baxdığınız üçün bir daha hamınıza təşəkkür edirəm. Çox sağ olun.